Körnecedür meclisi meydan ged özüm fikirleş. Körnecedür meclisi meydan ged özüm fikirleş. Hemen seni sözle yıkaram zirveli dağ döyürsen. Tesevvür et ki ölmüsen, heç belə sağ döyürsen. Rüfet 40'a yaşın, rüfet 40'a yaxın yaşın vardır uşaq döyürsen. Ne cürne yaşayır temiz oğlan ged özüm fikirleş. Ne cürne yaşayır temiz oğlan ged özüm. Belə baxanda dostu da düşməni də mən fikirləşim. Vətən oğlu yurdu da məskəni də mən fikirləşim. Mən fikrim azdı bəyəm sənə də mən fikirləşim. Sən özbi acətdi və qurban ged özün fikirləş. Sən özbi acətdi və qurban ged. Vurulğan bu saxla görək hey verə sən hey verə. Zindan həyatında tamam başqa olur mənzərə. Dəmir qapı dört divardı bu boyda dar pəncərə. Nə cür nə yerdir qara zindan ged özün fikirləş. Nə cür nə yerdir qara zindan. Görürəm alo gedirsən bala od gedirsən. Sən olub seyid balası usta pirod gedirsən. Yəni bu xıçın boyda uşağın üstünə xod gedirsən. Tüfü sənə paniyat qası zeyvan ged özün fikirləş. Mən üçün bizim toyda ləzzətli meyxana gedməsin. Elə elə ki ahın əfqan hər yana gedməsin. Sən fikrin buğda çəkən dəyirmanı gedməsin. Adam üydür bizim dəyirman ged özün. Meyxana ilə lazım olsa salıcıyam səni dərdə. Elə diginə meyxananı saxla ortada pərdə. Seyid sənə mən özüm əl vırmaram biləzərdə. Qafası qoyarlar sənə daldan ged özün. Belə kənd uşağıyı qonağa hörmət eləyərik. Qızışdırmaq üçün səni arada diqqət eləyərik. Seyid səni ilə gələrəm zirədə söhbət eləyərik. A bizim ünvandı bu ünvan, ged özün fikirlər. A bizim ünvandı bu ünvan, ged özün fikirlər.